aylar idi, ancaq əmlaklarını yerbəyer edirdilər. Bu yanğından mal qaçırdarmış kimi qaçırdırdılar. Dünənləri İlham Əliyevin qızları Gəncədə olublar. Uşaq evində və uşaq xəstəxanasına gediblər. Uşaq evinə və uşaq xəstəxanasına gediblər. Daha sonra uşaq evinə, uşaq xəstəxanasına gedəndə də narkotikin təsiri altında olublar. Daha sonra elə narkotikin təsiri altında Şah Abbas məscidinə gediblər. İstər uşaq evində, istər uşaq xəstəxanasında, istər də məsciddə narkotikin təsiri altında İlham Əliyevin qızları bir-birinə məzələniblər, xəstələrlə, uşaqlarla məzələniblər. Məsciddə Qurani-Kərim kitabınla məzələniblər. Molla Nəsrəddin kitabı kimi, Molla Nəsrəddin kitabını oxuyurmuş kimi deyib gülürlər, Qurani-Kərim kitabından məzələnirlər. Dəyərli həmvətənlərim, göstərə də bilərəm sizə, ala buyurun baxın. Leyla Əliyevanın özü paylaşıb. Bu nə gülüşdələ bir neçə şəkil var, Bu nə gülüşdür? Bu kitaba baxım nə gülürlər. Nə gülürlər, kitaba baxıb. Nədir bu? Padruqası Elza Seyidcahanın şeirləridirmi? Molla Nəsrəddinin kitabıdırmı? Nəyə gülürlər bu prezidentin qızları burada? Bu böyüdək, baxın. Prezidentin qızları Qurani-Kərim kitabına baxım nəyə gülürlər? Orada gülməli nə yazılıbdır? Orada gülməli nə yazılıbdır? Görürsünüz necə məzələnirlər, necə dindarların, necə müsəlmanların hisslərinə toxunurlar, baxın. Bu qızlar nə yazılır, niyə məzələnirlər? Dəyərli həmvətənlərim, görürsünüz açıq-saçıq geymirlər. Bu məsciddə yox, məsciddən qıraqda da geymirlər. Çünki ikisi də ərəbə ərə gedibdir. Malını, mülkünü qaçırtmaq üçün, qorumaq üçün İlham Əliyev qızlarını ərəbə verir. Trump'dan da ayrıca gedir, qırğın gedir. Trump'dan Putin arasında dalda da qırğın gedir. Onu bəyəkləri kəşfiyyat məlumatı kimi ötürmüşlər, mən sizə dedim. Və qalanları da deyəcəyəm, dəyərli həmvətənlərim, dəyərli